Salam. Tam 2025-ci il kitabından bir suala daha baxırıq. To speak your mind, öz fikrini söyləməkdir. To bear in mind, yadda saxlamaq. To keep one's mind of, nəsə haqqında artıq düşünməmək. Bu köhnə 9-cu sinif kitabında var idi. İndi bilmirəm, səhv etmirəmsə, indiki 9-cu sinifdə də olmalıdır. Frazalardır, birləşmələrdir. Yadınızda saxlayın, imtahana mütləq şəkildə düşür. 9, 10, 11-dən olan idiomlar, frazalar. Diqqətli olun buna. Speak your mind deməli. To be mindful of or consider something. Bu to bear in mind'dır. Yəni yadında saxlamaqdır. To speak your mind, to express your opinions frankly. Öz fikirlərini səmimi şəkildə ifadə etmək biridir. To keep one's mind of, to stop you from worrying or thinking about your problem or pain. Deməli, hər hansı bir ağrı, narahatçılıq haqqında düşünməmək. Cavabımız düyməndir. Belə, bəyəndinizsə like edib abunə olmayı unutmayın. Hələlik.